Bu ilki yaz mövsümü əkin üçün əlverişsiz keçdi. Leysan yağışlar sel sularına və çaylarının məzradan çıxmasına səbəb oldu. Təbii ki, sözü gedən hava şəraiti kənd təsərrüfatına ziyansız ötüşmədi. Bu isə fermerlər üçün ilk növbədə əkin sahələrinin sığortalanmasını gündəmə gətirdi. Əməkdaşımız mövzunu Cəlilabad rayonunda araşdırıb. Möhkəm leysan, dolu yağıntısı və ya qızmar havanın yaratdığı quraqlıq səbəbindən əziyyətlə əkdiyi sahədə məhsul götürə bilməyən onlarla fermer var. Əsas çıxış yollarından biri də təsərrüfatın sığortalanmasıdır ki, ölkə fermerləri arasında bu geniş yayılmayıb. Mövzu ilə bağlı araşdırma apararkən məlum oldu ki, Cəlilabadlı fermerlər əkin sahələrini sığortalamaqda maraqlı deyillər. Əsas səbəb kimi isə onlar sığorta şirkətlərinə etibar etmədiklərini göstərirlər. Sığorta üçün yəni maraqlanmamış, yəni eləməmişik. Niyə düşünür eləməmisiniz? Deyiləcəyində gəlib nağar azıq ki, onun üçün maraqlanmamışdır. Ümumiyyətlə, sığortaya etibarınız var, yoxdur? Yox, yoxdur. Sığortalanmaq yaxşı şeydir, lazımlı. İntihazı heç mən düşünməmişəm o barədə, amma belə götürəndə lazımlı şeydir. Deyə bu il bu qədər ziyan vurdu, bu üzüm zad, hamısı məhv oldu, məhsul qalmıyor. Respublikada bir neçə özəl sığorta şirkəti fəaliyyət göstərsə də, əkin sahələrinin sığorta məsələsi ilə yalnız dövlət sığorta şirkətləri məşğul olur. Sorğumuza verilən cavabdan isə aydın oldu ki, əkin sahələri riskli qrupa aid edildiyindən müəyyən vaxtdan sonra sığortalanır. Necə deyərlər, əkin sahələrində yarana biləcək təhlükələr tam aradan qalxandan sonra sığorta nümayəndəlikləri bu zaman kömək etməyə hazır olduqlarını bildirsələr də, bu da fermerlərin marağında olmur. Mütəxəssislər isə deyir ki, əkin sahələri ilə bağlı riski aradan qaldırmaq və maraqların tam təmin edilməsi üçün hər iki tərəfin birgə fəaliyyəti vacibdir. Artıq bölgələrdə toxumların sertifikatlaşdırma laboratoriyaları fəaliyyət göstərir. Hər bir təsərrüfat sahibi əkəcəyi toxumu əvvəlcədən laboratoriyalarda analizdən keçirərsə, bundan sonra toxum cücərdildikdən sonra onun ilkin olaraq cücərmə qabiliyyəti, həyatilik qabiliyyəti, min ədədlərin toxumun mütləq çəkisi, plus toxumların əkinə yararlılığı, toxumun hektara səpin norması hesablanır. Fermerlərin ümumi rəyindən belə aydın oldu ki, əslində digər sahələr kimi əkin yerlərinin də sığortalanması vacibdir. Bu da ilk növbədə kənd təsərrüfatının inkişafına müsbət təsir göstərər. Qeyd edək ki, 2004-cü ildə Nazirlər Kabinetinin təsdiqlədiyi kənd təsərrüfatının sığortalaşdırılmasının stimullaşdırılması haqqında qanuna əsasən sığorta müqaviləsi üzrə fermerlərin xərclərinin 50% dövlət tərəfindən ödənilir. Aytən Sakitqızı, Elşən Feyzullayev, Zahid Aydınoğlu, Cəlilabad.